Burada sərgilənən pul təxminən 85 ölkəyə məxsusdur ki, bu da Şamaxın Dəmirçi kəndində yaşayan Nəbi kişinin evində qorunub saxlanılır. Təxminən 50 ilə ayırdığı bu pullar artıq tarixi pullar kimi də yaddaşlardan silinmək üzrədir. Amma o bu pulları saxlamaqla həm tarixi qoruyur, həm də öz hobbisini həyata keçirmiş olur. O, uşaq yaşlarında pul kolleksiyasına maraq göstərib. Atasından qalma bir neçə pul əskinasılarını yığıb saxlamış, sonralar gəzdiyi ölkələrdə bir-birindən maraqlı pullar toplayaraq böyük bir kolleksiya formalaşdırıb. Cavan yaşlarımdan, 14-15-16 yaşlarımdan başlamışam. Başlanmağımın da birinci səbəbi atamdan qalmış bir-iki qədim pullar olub. Burada Türkiyə, Rusiya, İraq, İran, Ukrayna, Qazaxıstan, Özbəkistan və Gürcüstan kimi ölkələrin əskinasları qorunub saxlanılır. Bununla yanaşı Azərbaycan Demokratik Respublikasının yarandığı dövrlərə təsadüf edən pul əskinasları var. Üzərində Nəriman Nərimanovun imzası olan həmin pul 1918-ci ildə çap edilib. Çexoslovakiya, yəni Germaniya, Ukrayna, Çin Xalq Respublikasının pulu var burada. Azərbaycanda çap olmuş pullar da var. Bu 500 manatdır ki, pulun üzərində 4 əlifba ilə Kiril, Latın, Ərəb, Farsça yazılar var. O, bir çox insanlardan tarixi pullar da alıb. Pulun Azərbaycana məxsus olmasına baxmayaraq, təəssüflər olsun ki, erməni quldurları öz gizli siyasətini yeridərək həmin pulun üzərinə xas şəkillərini çəkiblər. Nəbi İskəndərov deyir ki, ona nə qədər pul təklif etsələr də, o pullarını kimsəyə vermək fikrində deyil. Çünki bu pullar onun uşaqlığının xatirəsidir. Nəbi İskəndərovun məqsədi isə 50 ildən çoxdur ki, göz bəbəyi kimi qoruduğu pulları gələcək nəsillərə çatdırsın. Sevda Rəsulqızı, Rəşad Aydın, Rafiq Əşrəfov, Kanal İS Xəbər.